Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir həyət evi çəkisi təqdim edirik. Xırdalan şəhərində, tam mərkəzdə, icra hakimiyyətinin qarşısında gözəl bir həyət evi çəkisi təqdim edirik. Bir nömrəli məktəbə, tam icra hakimiyyətinin qarşısında. Monolit betonla inşa olunubdur. Keçək mənzil həyət evini sizə təqdim edim. 6 otaqlıdır. Belə bir gözəl foyesi var. Birinci mərtəbədə yerləşir bir yataq otağı. Belə bir yataq otağı var. Bir mətbəx. Gördüyünüz kimi sanitar qovşaqdır. Çox gözəl bir dizaynlan işləyiblər. Burada isə belə bir qonaq otağı var. Buradan padvaladı çıxış. Burada isə belə bir mətbəxi var. Gözəl bir həyət evidir. Şəxsi özləri üçün dişdiriblər. İkinci mərtəbədə isə 4 yataq otağı var. Və əlavə bir sanitar qovşaq var. Burada belə bir yataq otağı var. Burada sanitar qovşaqdır. Burada bir başqa yataq otağıdır. Burada bir başqa otaqdır. Burada isə bir başqa otaqdır. Buradan da balkona çıxışı var. Belə bir balkonu var. Gözəl bir həyət evidir. Bu həyət evinin qiyməti 300 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüz varsa, mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.